Hörmətli tamaşaçılar, Səs televiziyasında 24 saat xəbərlər buraxılışı efirdədir. Əvvəlcə günün baş xəbərlərinə nəzər salaq. Bakıda əmlak məsələləri beynəlxalq səviyyədə müzakirə edilir. Bakı Dövlət Universitetində cəmiyyətdə olan psixoloji problemlər müzakirə olunub. Neftin ucuzlaşmasının Azərbaycan iqtisadiyyatına heç bir mənfi təsiri olmayacaq. Millət vəkili Musa Quliyev. Qazax şəhərində antisanitar ticarətin qarşısı alınıb. İndi isə bu və digər xəbərlər haqqında daha ətraflı. Erməni silahlı bölmələri tərəfindən cəbhənin müxtəlif istiqamətlərində sutka ərzində atəşkəs rejimi ümumilikdə 51 dəfə pozulub. Qarşı tərəf cavab atəşi ilə susdurulub. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev noyabrın 28-də Ümumrusiya Dövlət Teleradio Verilişləri Yayım Şirkətinin Rusiya 24 informasiya telekanalına müsahibə verib. Dövlət başçısı müsahibədə Azərbaycan-Rusiya ikitərəfli münasibətləri, Azərbaycanda gedən iqtisadi inkişaf prosesləri, ölkələrimiz arasında iqtisadi əməkdaşlığın perspektivləri, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi, Azərbaycanda multikulturalizm ənənələri, 2015-ci ildə Bakıda keçirilmiş gələcək 1-ci Avropa oyunlarına hazırlıq işləri və digər məsələlərlə bağlı sualları ətraflı cavablandırıb. Bugün Bakıda Əmlak Məsələləri Dövlət Komitəsi tərəfindən BMT Avropa İqtisadi Komissiyası və Dünya Bankı ilə birgə əməkdaşlıq çərçivəsində beynəlxalq tədbir keçirib. Tədbirdə son illər ərzində dövlət əmlakının idarə edilməsi, özəlləşdirilməsi və icarəsi, daşınmaz əmlakın qeydiyyatı, kadastrı və ünvan reyestri sahələrində əldə edilən nailiyyətlərdən və qazanılan təcrübələrdən söhbət açılıb. Bugün Bakıda Əmlak Məsələləri üzrə Dövlət Komitəsi tərəfindən BMT-nin Avropa İqtisadi Komissiyası və Dünya Bankı ilə birgə əməkdaşlıq çərçivəsində BMT-nin Avropa İqtisadi Komissiyası regionda daşınmaz əmlak idarəçiliyi sistemlərinin müqayisəsi və daşınmaz əmlak idarəçiliyinin qiymətləndirilməsi proqramının icra vəziyyəti mövzusunda beynəlxalq tədbir keçirilib. Tədbir Əmlak Məsələləri Dövlət Komitəsi, Avropa İqtisadi Komissiyası və Dünya Bankı ilə əməkdaşlıq çərçivəsində baş tutub. Əmlak Məsələləri Dövlət Komitəsinin sədri Kərəm Həsənov bildirib ki, son illər ərzində dövlət əmlakının idarə edilməsi, özəlləşdirilməsi və icarəsi, daşınmaz əmlakın qeydiyyatı və kadastrı, ünvan reyestri sahələrinə mühüm nailiyyətlər əldə edilib. Aparılan özəlləşdirmə və torpaq islahatları daşınmaz əmlak bazarına xüsusi canlanma yaradıb. Daşınmaz əmlak infrastrukturunun inkişaf etdirilməsi yolunda atılan addımlar beynəlxalq aləmdə də yüksək qiymətləndirilir. Dövlət əmlakının idarə edilməsi və özəlləşdirilməsinin yeni sistemi qərar olmuşdur. Tədbir çərçivəsində Dünya Bankının Vaşinqtonda yerləşən baş qərargahı ilə canlı telekörpü yaradılıb. Dünya Bankının Beynəlxalq Daşınmaz Əmlak və Geoməkan Qurumunun strategiya rəhbəri Jorge Munoz Azərbaycanın daşınmaz əmlakın qeydiyyatı sayəsində əldə etdiyi uğurlardan danışıb və Doing Business 2015 hesabatında Azərbaycanın ilk onluqda yer alması münasibətilə təbrik edib. Orxan Faiqov, Samir Paşayev, Səs TV. Bakı Dövlət Universitetində cəmiyyətdə olan psixoloji problemlər, reallıqlar və perspektivlər mövzusunda dəyirmi masa keçirilib. Tədbirdə qeyd olunub ki, Azərbaycanda psixologiya elmi akademik səviyyədə praktik istiqamətdə çox geniş inkişaf edir. Bugün Bakı Dövlət Universitetində Azərbaycan Milli QHT Forumu Universitetin Psixologiya Kafedrası, Çıraq Psixoloji Araşdırmalar və Dəstək Mərkəzinin birgə təşkilatçılığı ilə cəmiyyətdə olan psixoloji problemlər, reallıqlar və perspektivlər mövzusunda dəyərli masa keçirilib. Dəyərli masada Bakı Dövlət Universitetinin Psixologiya Kafedrasının müdiri millət vəkili Bəxtiyar Əliyev, universitetin professor, tələbə heyəti və QHT rəhbərləri iştirak ediblər. Millət vəkili Bəxtiyar Əliyev gənclərin psixoloji durumundan
bəhs edərək mövzu ətrafında bir çox maraqlı nüansı nəzərə çatdırıb. O qeyd edib ki, bugünkü cəmiyyətdə praktik psixologiya ilə bağlı ciddi problemlər yoxdur. Diqqətə çatdırılıb ki, Azərbaycanda psixologiya elmi akademik səviyyədə praktik istiqamətdə çox geniş inkişaf edir və bu inkişafı görməmək mümkün deyil. Bugün ölkənin bütün orta mütəhsil məktəblərində psixologlar çalışırsa, deməli bu müsbət nəticədir. Amma psixoloq kadrların hazırlanmasına ehtiyac var. Psixoloji xidmət haqqında qanunun qəbul edilməsinə də toxunan millət vəkili qeyd edib ki, psixologiya ilə bağlı qanunlar bugün çox zəif işləyir. Qanun layihəsinin gecikməsinə səbəb yalnız psixoloqların bu yöndə lazımi səviyyədə fəal iştirak etməməsidir. Milli QHT Forumunun prezidenti Rauf Zeyni bu məsələdə QHT rəhbərlərini məktəblərdə, bağçalarda, ali təhsil ocaqlarında maarifləndirici işlər görməyə çağırıb. Jalə Bayramlı, İntizarə Məmmədova, Samir Paşayev, Səs TV. Neftin qiymətinin ucuzlaşması Azərbaycan iqtisadiyyatına heç bir mənfi təsiri olmayacaq. Bu fikirləri CIA millət vəkili Musa Quliyev dünya bazarında neftin ucuzlaşması ilə əlaqədar Azərbaycan iqtisadiyyatında problemlərin yananacağı ilə bağlı səsləndirilən iddialara münasibət bildirərkən deyib. Millət vəkili qeyd edib ki, radikal müxalifətçilər neft kontraktları bağlananda da heç bir əsası olmayan proqnozlarla çıxış edirdilər. Musa Quliyevin sözlərinə görə 20 il keçməsinə baxmayaraq onlar hələ də eyni fikirlərlə çıxış edirlər. Zaman özü göstərdi ki, Azərbaycan günü gündən inkişaf edib, dünyanın ən qabaqcıl ölkələri sırasına daxil olub. Regionların sosial-iqtisadi inkişafı dövlət proqramının uğurla həyata keçirilməsi nəticəsində ümumi daxili məhsulda qeyri-neft sektorunun payı 64% çatıb. Buna görə də neftin qiymətinin aşağı düşməsi ölkə iqtisadiyyatında heç bir problem yarada bilməz. Radikal müxalifətin iddialarının isə heç bir məntiqə əsası yoxdur. Dövlət Sərhəd Xidmətinin rəisi Elçin Quliyev Füzuli rayonunun Horadiz şəhərində vətəndaşları qəbul edib. Horadiz Sərhəd dəstəsinin qərargahında keçirilən qəbulda Füzuli və Beyləqan rayonlarından 40 sakin iştirak edib. Dövlət Sərhəd Xidmətinin rəisi, Sərhəd Qoşunlarının komandanı General Polkovnik Elçin Quliyev Horadiz Sərhəd dəstəsində Füzuli və Beyləqan rayonlarından olan vətəndaşları qəbul edib. Vətəndaşlar əsasən Dövlət Sərhəd Xidmətində xidmətə qəbul, sərhədyanı yaşayış məntəqələrində mövcud olan sosial məişət problemlərinin həlli, mənzil şəraitinin yaxşılaşdırılması və digər məsələlərlə bağlı müraciət ediblər. Vətəndaşların müraciətləri, şikayət və təklifləri diqqətlə dinlənilib, qaldırılan məsələlər Dövlət Sərhəd Xidmətinin aidiyyatı struktur qurumlarının rəhbərlərinin iştirakı ilə araşdırılıb və konkret tapşırıqlar verilib. Əksər məsələlər yerindəcə həllini tapıb. Dövlət Sərhəd Xidmətinin fəaliyyət dairəsinə aid olmayan müraciətlər isə aidiyyatı üzrə çatdırılmaq üçün qeydiyyat alınıb. Cəmilə Səfərova, Şamxal Cəlloğlu, Fəzail Səfərov, Səs TV, Horadiz. Baş prokuror Zakir Qaralov Tərtər rayonunda vətəndaşlarla görüş keçirib. Görüşdə vətəndaşların şikayətləri dinlənilib, problemlərin həlli üçün aidiyyatı qurumlara göstərişlər verilib. Baş prokuror Zakir Qaralov Tərtər rayon prokurorluğunun inzibati binasında Tərtər, Ağdam, Laçın, İmişli, Beyləqan, Füzuli, Ağcabədi rayonlarından olan vətəndaşları qəbul edib. Qəbulda bölgə sakinlərindən 32 nəfər iştirak edib. Baş prokuror vətəndaşların müraciətlərində qaldırılan və bilavasitə prokurorluq orqanlarının səlahiyyətlərinə aid olan məsələlər üzrə onların qanuna uyğun və operativ şəkildə həll edilməsi üçün Respublika prokurorluğunun əlaqədar struktur qurumlarının rəhbərləri və rayon prokurorlarına müvafiq göstərişlər verib. Müraciətlərdə qaldırılan məsələlərin bir qismi yerindəcə öz həllini tapıb. Prokurorluğun fəaliyyətinə aid olmayan digər məsələlərlə bağlı müraciətlərin araşdırılması üçün aidiyyət üzrə göndərilməsi təmin olunub. Jalə Bayramlı, Şamxal Cəlloğlu, Fəzari Səfərov, Səs TV, Tərtər. Qazax şəhər mərkəzi bazarının ətrafındakı antisanitar vəziyyətlə bağlı əvvəllər televiziyamızda bir neçə dəfə sujet hazırlamışdıq. Artıq şəhər rəhbərliyi sözü gedən məsələ ilə bağlı tədbirlər görüb və problem öz həllini tapıb. Mövzumuzu əməkdaşımız Kamran Əskiparalı davam etdirəcək. Qazax şəhərində antisanitar ticarətin qarşısı alınıb. Bu məqsədlə köhnə bazarın yenisilə əvəzlənməsi prosesinə başlanıb. Artıq gördüyünüz kimi Qazax şəhər mərkəzi bazarının ətrafında küçə alveri ilə məşğul olan şəxslər buradan ləğv edilərək yeni bazara köçürülüb.
Sakinler de bazarın etrafında küçə ticaretinin ləğv edilməsinin tərəfdarı olduqlarını bildiriblər. İndi çox gözəldir. Yaxşı olar ki, bura biraz da nəzər yetirilsin, təmizlənsin. O gigiyenik qaydalara yaxşı riayət olunsa daha yaxşı olar. Qazax Şəhər Bələdiyyəsinin sədr müavini Sabir Məhərrəmovun sözlərinə görə artıq şəhərdə yeni bazar açılıb. Burada insanların rahat alış-veriş üçün hər cür şəraiti olan bazar tikilib. Köhnə bazarın ətrafındakı ticarətçilərin hamısı yeni bazara köçürüləcək. Hal-hazırda biz çalışdıq ki, küçə ticarətini aradan qaldırmaq üçün və orada sıxılığı aradan götürmək üçün elə fikir rayon icra hakimiyyətinin köməkliyi ilə biz nəqliyyat vasitəsini avtobuslarını zaten oradan çıxmağını, avtovağzala getməsinə nail olduq və ona çox belə asanlıqla da olmayan iş idi. Biz oranı indi təmizlədik və küçə ticarətini ləğv elədik bu tərəfdən. Və bəli, çətinliklər çox idi. Cəmaat vərdiş eləmişdi bu bazarda nə tərif işte gəlməyə, getməyə. Ona görə yeni bazara köçməsi üçün onlar doğrudan da getmək istəmirdi. Biz xalqı başa saldıq ki, daha da bizim kəndlərimizin hamısı, bütün kəndlərimiz o bazara yaxın olduğuna görə yeni bazarın açılışına nail oldu. Yeni bazara köçürülmüş satıcılar da buradakı təmizlikdən razıdırlar. Amma hələ ki, burada ticarətin köhnə bazara nisbətən zəif olduğunu söylüyüblər. Bura çox genişdir, çox yaxşıdır. Cəmaat rahat, sərbəst nəfəs alır, gəlir, maşınla eləyir, bazarı eləyir, çıxıb gedir. Maşın tıxacı da olur burada? Maşın tıxacına mümkün deyil. Teratorası böyükdür, çox gözəldir. Burada satırıq, qəşəkdə mallardır, düzmüşük, hər şey ürüzlükdür. 3 kilo 1 manata, 3 kilo 1 manata mallar, qəşək. Soğanın 3 kilosu 1 manata, 50 qəpiyə kələm, 50 qəpiyə fazı. Malları da satırıq şükür Allah. Oradakılar da xahiş edirəm. Bax, bu o zivilli yerdə satırlar, nə gəlsinlər tərtəmiz, gözəl də bazardır. Ürəyin istəyən bazardır. Gəlsinlər biraz ağzı qıtdıq, vələncə o da düzələcəkdir. Bu düzələndən sonra tıxac yoxdur, gələn hamısı maşınlar arxayın gəlir, girir, çıxır, alır mallarını çıxır, gedir. Bax, mandalin verir 70 qəpiyə. Halbuki 70 qəpiyə orada 1 manatdır. Burada da 70 qəpiyə, almanın 3 kilosu 1 manata gəl. Şəhərin mərkəzində yerləşən köhnə bazarın qarşısındakı avtomobil tıxacı da aradan qaldırılıb. İllərdir bazarın qarşısından kəndlərə hərəkət edən avtobuslar indi bazarın qarşısından yığışdırılaraq avtovağzala cəlb edilib. Qazaxda sıxlıq olduğuna görə şəhərdə Heydər Əli prospektində onu elə bir sıxlığı aradan götürmək üçün Qazax avtovağzalına yığıldı. Artıq heç bir sıxlıq yoxdur. Bütün Qazaxdan kəndlərə çıxan marşrutlar hamısı Qazax avtovağzalından çıxır bu günkü gündə. Jale Bayramlı, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Qazax. Hörmətli tamaşaçılar, bugünlük sizə çatdıracaqlarımız bu qədər. Daim yenilənən xəbərləri səstv.asiya.saytlarından izləyə bilərsiniz. Sağ olun, salamat qalın.